İranın Azərbaycandakı səfirliyinin dörd əməkdaşının diplomatik statusu yoxun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətinə görə arzu edilməz şəxs əlavə edilməsi ilə bağlı İran Xarici İşlər Nazirliyinin mətbuat katibi Nasir Kəlaninin 7 aprel tarixli şərhi qərəzli və emosionaldır. Azərbaycan tərəfindən görülmüş tədbirin qonşuluq prinsiplərinə zidd olduğu barədə İran tərəfinin iddiası ilə bağlı bildiririk ki, Azərbaycan arasində qanunsuz fəaliyyət qonşuluq əlaqələri ilə uzlaşmır və atılan addımlar Vina konvensiyası çərçivəsindədir. İslam həmrəyliyi dindən siyasi məqsədlər üçün istifadəni müsəlman qonşularının daxili işlərinə müdaxilənini istisna edir. Eyni zamanda digər müsəlman ölkənin ərazilərinin hərbi işğalına dəstəyi etibay etmir. Azərbaycan öz qonşuları ilə münasibətləri Daim qarşılıqlıq prinsipə əsasında qurub bu münasibətlərin pozulmasından heç vaxt maraqlı olmayıb. Azərbaycan tərəfindən görülən adekvat tədbirlər hər zaman təxribatçı və təhrikçi addımlara cavab olub.